Salam, hər birinizi xoş gördük yoldaşlar. Yenə sizlə bərabərik, yenə bir yerdəyik. 30 iyun test mərhələsini geridə qoyduq və test imtahanı hazırlaşan namizədlərimizə dair son günlərə canlı yayımlar eləyərək onların demək olar ki, çoxsun sertifikat almasına səbəb olduq. Əgər test mərhələsini geridə qoyduqsa, bu videoya baxan müsahibə mərhələsinə hazırlaşan namizədlər ümumi, daxili və ya müsahibə gözlə müsahibə və ya 30 iyun imtahanda dövlət qulluğunun test mərhələsinə sertifikat əldə edərək müsahibə mərhələsinə hazırlaşmaq istəyən namizədlər nəzərinə. Diqqətinizə çatdırmaq istəyirəm ki, son 10 gün ərzində müsahibədə mənim namizədlərimə və ya digər namizədlərə dünya görüşündən, qanunvericidən suallar nələrdirsə, sizin diqqətinizə bir-bir çatdıracaq. Videonu dayandırıb, mütəmadi olaraq suallara cavab verin, ondan sonra videonu davam etdirin ki, görün bu bilik səviyyənizə uyğun neçə suala cavab verə bildiniz. Və mən sizə köməni göstərəcəm ki, videonun sonunda bu suallardan əlavə müsahibədə necə davranış qaydaları lazımdır, müsahibədə necə eləyək ki, daha çox suallara cavab verək. Elə isə gəlin vaxt itirmədən videoya keçdirək. Zəhmət olmasa kanala abunə olun, videonu paylaşın ki, hər kəsin məlumatı olsun. Mən birinci qanunvericidən başlamaq istəyirəm. Mənim namizədlərimə bilirsiniz ki, biz ölkədə ən çox müsahibə mərhələsində qəbul verən namizədik. Məsələn, Dürənlərimdə gördüyünüz kimi Naxçıvan Ali Məhkəməsi, Ali Məclisi, bütün nazirliklər, Naxçıvan olsun, Azərbaycan bütün regionların olsun, qəbullar bizdən çox verən ikinci bir şəxs yoxdur. Bunun bir nömrə səbəbi kimi mən qanunvericiliyə və vəzifə proqramına nəzər yox, praktik cəhətdən keçirəm. Bunun videoları keçid edib baxa bilərsiniz ki, necə qanunlar praktik cəhətdən izah olunur. Baxma, yadınızda saxlayın. Bu videoya baxan bütün namizədlərin nəzərini çatdırıram ki, baxın, əgər dərs zamanı o qanunların burada lövhədə izah edirəmsə, dərs zamanı onun 10%-in artığını, 20%-in artığını öz dərsimdə izah edirəm ki, bu qədər nəticə əldə edirik. Burada söhbət özüm tərəfləməkdən getmir. Burada söhbət doğru istiqamətdən gedir, doğru metoddan gedir. İstəyirəm ki, 2 dəqiqə bu barəsində diqqətə çatdıram. Bəzi müəllimlər var ki, bu sahədə məşğuldur. Adı sadı yalandan çıxıb, amma ortalıqda heç bir şey yoxdur. Material verir ki, get oxu gəl. Yəni, əgər o materialı mən özüm gedib oxub gətirəcəmsə, sizi neynirəm? Doğrudurmu? Və yaxud da ki, mənə o materialın qanunun praktikası izahı verilmirsə, mən necə yaxşı müəllim ola bilərəm? Axı pula görə hərəkət edən bir insan olmuş olaram. Düzdürmü? Əziz yoldaşlar, seçiminiz doğru olsun və doğru ünvanda nəticə qaçırılmazdır. Gəlin vaxt demədən başlayıq. Demək, son günlərdə qanunvericidən verilən suallar sizin diqqətinizə çatdırıram. Qanundan verilən suallar nələrdir? İndi mən suallar təqdim edəcəm, siz dayandırıb cavab verməyə çalışın. 1. Dövlətin ali məqsədi nədir? 2. Hansı azadlıqlarımız var? Hansı azadlıqlarımız var? 3. Vətənə sədaqət nədir? 4. Təqsirsizlik prezumsiyası nədir? Dönəm sual verdi Səhiyyə Nazirliyində. Təqsirsizlik prezumsiyasına hələ ki konstitusiyaya gedirik. 5. Azərbaycan Respublikasının konstitusiyasında konstitusiya qanunu sözü harada keçir? Harada keçir? Dayandırın, cavab verməyə çalışın. Azərbaycan Respublikasının konstitusiyasında konstitusiya qanunu sözü haralarda keçir? Sonra konstitusiyadan gedirik. 6. Sual verildi belə. Prezident hansı akt qəbul edir və fərqi nədir? Hansı akt qəbul edir və fərqi? Görün, neçə sual cavab verir. Axırda şərh hissəsində qeyd edin. Neçə sual cavab verməyiniz, axırda şərh hissəsində qeyd edin. 8-ci. Qanunvericilik sistemə... Mən qısa-qısa yazarım da. Qanunverici sistemə daxil olan normativ aktlar. Normativ aktlar. Hansılardır? 8-ci sual. Naxçıvan Muxtar Respublikasının konstitusiyası kim tərəfindən kimə təqdim olunur və nə formasında qəbul edilir? 9-cu sual. 10 dəqiqə konstitusiya sual verəcəm. Yazanlar deyirəm. 10-cu sual. Bax, artıq bu həqiqətən bax, çətin suallar deyil. Fikir versə çətin suallar deyil. Sadəcə bunlar düşünün. Bir dənə çətin sual burada ola bilər ki, konstitusiya qanun sözü harda keçir? Bir dənə bu ola bilər. Başqa yəni burada yerdə qalanlar demək olar ki, rahat. Sonra sual verildi. Konstitusiyada hərbi qulluqçularının hansı məhdudiyyətləri var? Hansı məhdudiyyətləri var? Konstitusiyada hərbi qulluqçuların hansı məhdudiyyətləri var? Tapa bilirsiniz. 10-cu. Sual verildi nədən? Prezident nəyin təminatçısıdır? Təminatçısı. Prezident nəyin təminatçısıdır? Bax, 10 dənə konstitusiyadan gül kimi sual. Bax, yoldaşlar, nə var ki burada bunu cavab verməyə? 10 dənə konstitusiyadan gül kimi sual təqdim olundu.
Və bu son 10 gün ərzində mənim namizədlərimə verilən suallardır və hər bir də müsahibədə nəticəsini əldə edib. Deməli, dövlətin ali məqsədi, yerini tapa bilməsini mən deyim, Konstitusiyada maddə 12-dir. Dövlətin ali məqsədi, baxın, hansı azadlıqlarımız var? 47-51-dədir. Vətənə sədaqət nədir? Azadlıqlar, azadlığın içindədir. Yəni, bu bizim vəzifəmizdir. 72-79-un içindədir. Təqsirsizlik prezumsiyası, Konstitusiyanın 63-cü maddəsidir. Konstitusiyada Konstitusiya qanunu sözü harada keçir deyəndə 23-cü maddədə keçir, rəmzlərdə keçir. 93-cü maddədə keçir Milli Məclisin aqlarında. Sonra deyə bilərik ki, belə deyək, əvvəllər seçilmiş prezidentin təminat qaydalarında, əvvəllər seçilmiş prezidentin təminat qaydalarında keçir. Prezident hansı akt imzalamasına qüvvəyə minmir? Konstitusiya qanun imzalamasına qüvvəyə minmir? Deyib, baxır, bir də bu. Naxçıvan Konstitusiyası Konstitusiya qanunu şəklində qəbul olunur. Bir də 148-ci maddədir. Yəni, bax, buna baxın. Prezident hansı akt qəbul edir? Prezident 113-cü maddə görə fərman və sərəncam qəbul edir. Fərman tədbiqi və icrası bütün vətəndaşlara şamildir. Sərəncam isə yalnız bir şəxsə şamildir. Qanun, belə deyək də, qanunverici sistemi daxilində hansı normativ aktları var? Bax, buradan çox tez-tez sual verilir. 148-ci maddədən yaxşı oxu. Naxçıvan Muxtar Respublikasının konstitusiyası kim tərəfindən kimə təqdim olunur? Naxçıvan konstitusiyası prezident tərəfindən Milli Məclisə təqdim olunur və konstitusiya qanun şəklində qəbul olur. Bu, Naxçıvana aid olan hissəsində deyilir. Konstitusiyada hərbi qulluqçuların hansı məhdudiyyətləri var? Konstitusiyada hərbi qulluqçuların məhdudiyyətlərinin biri müraciət etmək hüququnun fərdi qayda həyata keçirməsidir. Belə tətil etməməməkləridir. Bunun məhdudiyyətləridir. Prezident nəyin təminatçısıdır isə, maddə 8-də bu barədə danışır ki, prezident məhkəmə hakimiyyəti müstəqilliyinin, ərazi bütövlüyünün, tərəfdar çıxdığımız beynəlxalq müqavilələrə riayət olunmasının nəyidir? Təminatçı hesab olunur. Bu, Konstitusiyadan verilən 10 dənə sual idi. Bax, bu hamısının neçəsini cavab verilsə, axırda şəxsiyyəsini qeyd edə bilərsiniz. Gəlin vaxt itirmədən mən növbəti sualları sizə təqdim edəyim. İndi artıq Konstitusiyanın ümumi yazdım. İndi sizə ümumi sualları təqdim edəcəm. Fərqli-fərqli yerlərdən. Deməli, artıq suallar bəs çətinləşdirəcək. Niyə? Çünki biz kimi müsahibədə asan suallar nə qədər verir? Asan suallar nə qədər versə də bir qədər çətin suallar da verilir. Yəni, vaxt itirmədən başlayaq. Deməli, bunlardan biri. Diskresiyon səlahiyyət nədir? Diskresiyon səlahiyyət nədir? Dayandırın, cavab verin. Axıda deyəcəm cavabı. Diskresiyon səlahiyyət nədir? İkinci, təklif, ərizə, şikayət nədir? Müsahibə suallardır, diqqətlə. Bax, özü müsahibə kimi istəyin və bu suallar sizə verilə bilər ki, təklif, ərizə, şikayət nədir? 3. Müraciətə baxılmasının əsas prinsipləri. 4. Akt hansı hissədən ibarətdir? Hansı hissədən ibarətdir? 5. Sərəncam hansı hissədən ibarətdir? 6. Dövlət qulluğunun prinsipləri. Müsahibə sualı idi. 2 gün bundan əvvəl. Dövlət qulluğunun prinsipləri. 7. Dövlət qulluğu nədir? Əsas anlaşdırdı 1.1-də. 8. Sual verildi. Loyallıq nədir? Dayanıb cavab verə bilirsinizmi yoldaşlar? Müsahibə sualları. Loyallıq nədir? Məlumat azadlığının prinsipləri hansılardır? 10. Bayrağın təsviri hara vurulur? Yadında qalanlar bunlardır hələ ki. Deməli, sonra 11. Sual verildi dövlət dilindən. Dövlət dilinin işlənməsində dövlətin hansı vəzifələri var? Cavab verə bilirsinizmi? Dövlətin işləməsində dövlətin hansı vəzifələri var? Sonra praktiki suallara yəni gəlirik. Praktiki suallarda belə danışa bilərik ki, sual verildi ki, yoldaşlar, bax belə bir praktiki sual verildi ki, hansı anonim müraciətlərə baxır? Bax, sual verirəm, cavabını axırda deyəcəm. Hansı anonim müraciətə baxılır? Anonim müraciətə baxılır. Biz bunu keçmişdik dərsdə və namizədimiz cavab verdi. Hansı anonim müraciətə baxılır? Artıq praktiki suallara davam edirik. 13-cü sual. Maraqların toqquşmasına misal göstər. Maraqların
tokuşmasına misal göstər. Misal göstər. Dayanıb göstərə bilirsinizmi? 14. Artıq bunlar praktiki suallar veriblər, ha. Mənə də çatdırır. Praktiki suallar veriblər. 14-cü sual. Deməli, ən çox etik davranışdan verir də bilirsiniz ki. Etik davranış, qərəzsizlik. Qərəzsizliyə misal göstər deyibmişdim. Qərəzsizliyə misal göstər. Misal göstər. 15. Stajdan söhbət verildi. Dövlət qulluqçularının 9 il stajı varsa, neçə gün əlavə məzuniyyətə gedə bilər? Əlavə məzuniyyət, əlavə maaşa, əlavədən söhbət edirik. Mən xəttimə fikir vermin, özü bilirsiniz ki, latın qrafika Avropadan istifadə edirəm. Latın qrafika yox, da ərəb vəkilədən istifadə edirəm, dövlət dili haqqında qanuna görə. Yəni, bu bizim 15 dənə sualımız oldu. Bax, 10 dənə sualımız konstitusiyadan idi. 10 dənə sual konstitusiya, 15 dənə sual burdan, bu eləsin, öyrənincə 25. Gəl 5 dənəsində deyim, olsun, bilsin. İndi bunların sualını cavab verəcəm, bu heç. Bax, 15. 16-cı sual nə oldu? 16-cı sualı dedilər ki, ümumi müsahibənin keçirilmə qaydası. Yəni, ümumi müsahibə necə keçirilir? Bilirsiniz ki, müsahibədə 3 növ var. Ümumi müsahibə, daxili müsahibə və də müsahibə üzrə müsahibə. Və ümumi müsahibənin keçirilmə qaydası dövlət qulluğu haqqında qanun maddə 29.3-də qeyd olunur. Bu da öz yerində. Bundan sonra gələrəm nə? Deməli, 17. Gəlib baxsız nə? Kimlərin xidməti fəaliyyəti qiymətləndirilmir? Cavab verə bilirsinizmi? 18. Ən çox dövlət qulluğu haqqında qanun sual verildi. Buna sizə diqqət çatdıraram. Bundan sonra gəlib sual verildi ki, dövlət qulluqçularının vəzifələri. On 19. Şərait yaradan korrupsiya hüquq pozmalar. Bax, ən çox bunu sual verilir, ha. Şərait yaradan korrupsiya hüquq pozmalar. Diqqətli burada olsun. Və 20-ci sual, yekun sual, belə sual verildi ki, deməli, əlverişsiz inzibati akt nədir? Bax, bu 20-dən sualdır. İmumilikdən içində, buradan 5-dən sual, İmumilikdə qanunvericilikdən 30-dən sual sizə təqdim edir. 30-dən sualın içindəsini cavab veririz, şərh hissəsində qeyd edin. Bax, gəl buna bir baxaq. Diskresiyon səlahiyyəti nədir? Diskresiyon səlahiyyəti inzibati icraat haqqının qanununa görə maraqlı şəxsə hüquq verən və ya nə üçün maraqlı şəxsə? Diskresiyon səlahiyyət qanunla inzibati orqana və ya vəzifəli şəxsə qanunu uyğun qərarlardan birini seçmək səlahiyyətinin verilməsinə diskresiyon səlahiyyət deyilir. Misal göstərmək lazımdırsa deyə bilərik ki, məsələn, bir qurumdur, gedib kənddə də vətəndaşı qəbul edə bilər, öz iş yerində də qəbul edə bilər. Bunun diskresiyon səlahiyyətidirmi? Yəni deyək ki, qanunu uyğun qərarlardan birini seçmək səlahiyyəti vardır. Və vəzifəli şəxs, tutaq ki, vəzifəli şəxs bir hərəkət edəcək, bir qərar qəbul etməlidir. Bu qərarı cinayət məcəlləsinə baxıbmı qərar qəbul etməlidir, yoxsa inzibati xətalar məcəlləsinə baxıb qərar. Bu artıq onun seçim şansıdır. Başa düşürsünüzmü? Bu ona seçim şansı sunulur. Sonra nədir bu? Təklif, ərizə, şikayət vətəndaşlar müraciətinə baxılmasını çox tez-tez verilir bu saat. Təklif hər hansısa bir normativ hüquqi aktların təkmilləşdirilməsi, yaxşılaşdırılması məqsədilə müraciətdir. Ərizə hüquq və azadlıqlarını həyata keçirmək üçün şikayət pozulmuş hüquq və azadlıqların bərpası və müdafiəsi məqsədilə edilən müraciətdir. Müraciətinə baxılmasının əsas prinsipləri çox tez-tez sual verilir. Akt hansısından ibarətdir? Giriş və şərh, sərəncam hansısından ibarətdir? Yalnız sərəncam hissəsindən ibarətdir. Dövlət qulluğunun prinsipləri, dövlət qulluğunun 12 dənə prinsipi qeyd olunub. Qanunçuluq, rotasiya və s. və s. Dövlət qulluğu nədir? Dövlət qulluğu haqqında qanun əsas anlayışına qeyd olunub. Loyallıqdır, məlumat azadlığının prinsipləridir. Bayrağın təsviri hara vurulur. Dövlət dinləşdirilməsində dövlətdən hansı vəzifələri var? Aha, gəlin artıq suallara. Bax, bu praktiki suallara cavab verə bildinizmi? Mən sizə kömək göstərəcəm. Hansı anonim müraciətlərə baxılır? Baxın, heç bir anonim müraciətə baxılmır. Yəni, bunu bilirik ki, məsələn, mən bir quruma müraciət etmişəm. Ad, soyadımı göstərməmişəm. Müraciətə baxılmır. Bütün anonim müraciətlərə baxılmır. Amma istisna var. Bax, kitabdan olsun yazılmayıb. Sual verir ki, hansı anonim müraciətə baxılır? Bax, dönərim, Ali Məclisdə müsahibə sualı idi. Və namizədimizdə bunu danışmışdıq, ha, biz bilirik yaxud ancaq nəzər yox, praktik cəhətdən ödənmək lazımdır. Biz buna hazır idik. Bunu demişdim mən. Və qayıt dedi ki, orada, bəli, əgər müraciətin mətni dövlət üçün, xalq üçün önəmli olarsa, müraciətin ad göstərib göstərməməsinin asılı olmayaraq müraciətə baxılır. Hətta misal da göstərir ki, məsələn, mən deyirəm ki, filan yerə bomba qoyulub, müraciət etmişəm bir quruma. Nə olsun ki, ad soyadı göstərmirəm? Dövlət üçün önəmlidirmi? Xalq üçün önəmlidirmi? Başa düşürsünüz, bax, bu müraciətə baxılır. Anonim olduğu olma fərqi yoxdur. Əsas odur ki, dövlət üçün, xalq üçün, dövlətin suverenliyi, ərazi bütövlüyü üçün
o məluma vacib məlumat olsun. O müraciətə baxacaq, anonimdirsə. Maraqlanan toqquşmasına misal göstərdi. Etik davranış qaydalarında maraqlanan toqquşmasına bir misal göstərdi deyəndə bir çox insanlar deyir ki, görəm bu nə deməkdir? Amma mən bunu videolarda belə demişəm ki, məsələn, mən işləyirəm Statistika Komitəsinin mətbuat şöbəsində məsləhətçi. Mənim bu mətbuat şöbəsinin şöbə müdürü qoymaq istəyirlər, məsləhətçidən yüksəlmək istəyirəm. Və mən də deyirəm ki, bu vakant vəzifəyə gəlsəm, korrupsiyayı pozması törədə bilərəm və yaxud da ki, rüşvət götürə bilərəm. Öz o vəzifəyə getməmək üçün öz maraqlarıma dair məlumat verməyim maraqların toqquşmasının qarşısı alınması deməkdir. Yəni, maraqların toqquşmasının qarşısı alınması sadəcə korrupsiya götürmək, pul götürmək demək deyil. Məsələn, mən deyirəm ki, bu şöbə müdürünə gəlsəm, iqtisadi şöbəsinin müdürünün aramız yaxşı deyil, o məni sıxışdıracaq, mən bütün sənədlərim o şöbədən keçir. Mən yəni, öz maraqlarıma dair məlumat verməyim. O vakant vəzifəyə gələndən sonra, şöbə müdürünə gələndən sonra o vəzifəni icra edə bilməyəcəmsə, onun indidən məlumatını verirəm ki, bax, filan səbəbə görə edə bilməyəcəm. Ya pul götürəcəm, ya kimsə mənə şərait yaradacaq, kimsə mənə sıxışdıracaq ki, pul götürüm və mən kiməsə sıxışdıra bilərəm və hansısa bir şöbə müdürü mənə deyə bilər ki, pul götür. Yəni, bu nə deməkdir? Öz maraqlarıma dair məlumat verməyim, maraqların toqquşmasının qarşısı alınması deməkdir. Və salam. Sonra, qərəzsizliyə misal göstərdi. Qərəzsizlikdə deyir ki, dövlət qulluqçusu qərar qəbul edərkən qərarsız olmalıdır və qarşı tərəfin irqinə, etnik mənsubiyyətinə, dilinə, cinsiyyətinə görə hərəkət etməməlidir. Birinci nəzəriyyəsini deyirəm, sonra da o da qalib deyirəm ki, bəli, mən vətəndaşları qəbul edən bir vəzifəli şəxsəm və sırada 20 nəfər var. 20 nəfərin içərisində bir nəfər ləzgidir, gətirib o ləzgini qoyuram sıranın qarşısına. Axı bu özüm mən ləzgiyəm, mən o sırada olan ləzgini gətirib sıranın qarşısına qoysam, mən qərarsızlıq maddəsini pozmuş olaram axı avtomatik olaraq. Qarşı tərəfin dininə görə, ilginə görə hərəkət etmiş olaraq. Axı qərəzsizdə deyir, hərəkət edəməzsən, başa düşürsünüzmü, hər şeyin mahiyyəti var. Bax, bunun nəzəri yox, hər şey praktikasını öyrənməyinizi istəyirəm. Bundan sonra, belə deyək də, dövlət qulluğu haqqında qanuna görə 9 il stajı olan şəxsə nə qədər əlavə məzuniyyət, 9 il stajı olan şəxsə nə qədər əlavə, belə deyək də, gün verilir. Deməli, əgər bilirsiniz ki, dövlət qulluğu haqqında qanunda stajdan asılı olaraq əlavə məzuniyyət, stajdan asılı olaraq əlavə deməli pul verilir, faiz verilir. Məsələn, dövlət qulluğu deyirik ki, stajı 5 ildən 10-a qədərsə 2 təqvim günü, bax görürsünüz artıq 9 ildən stajı varsa 2 təqvim günü gedir, 10 ildən 15-ə qədərsə 4 gündür, 15 ildən çoxdursa 6 təqvim günü əlavə məzuniyyətə getmək hüququna malikdir. Stajdan asılı olaraq əlavə məzuniyyət dedikdə, stajdan asılı olaraq daha doğrusu əlavə pul gəlir dedikdə, 1 ildən 5 ilə qədər 5%-dir, 5 ildən 10-a qədər 10%-dir, 10 ildən 15-ə qədər 20%-dir və 15 ildən çox staj olduqda hər ay 30% maaş əlavə gəlir. Bu da öz yerində. Deməli, artıq bizim 18 dəqiqədə videomuz davam edir. İstəyirəm sizə sürətli, videonun çox uzun olmaması üçün istəyirəm sizə sürətli şəkildə dünya görüşündən sualları təqdim edəyim. Hələ də ki, bəli, mən bilən bilir ki, bu imtihan çətin olduğuna görə, 30 il imtihan çətin olduğu, çox şart demiş ki, müəllim, keçəcəm. Və deyək də, sizə bir sigal verəcəm. Onlardan səs soraq yoxdur, bəlkə də bu videoya baxılara gizli-gizli. 2000 nəfər sigal göndərmir müəllimə. Bu videoya Naxçıvana baxan namizətlər də var da. Naxçıvanlar deyir ki, oy müəllim, belə heylə, nə bilim, nətər. Bizdikdir, silgidir, buzudur, nəvr nətər, keçək təkirir. Keçir sonra, qardaş, mən atır bloka. Keçir sonra, ay mən, mən səni tanımıram. Naxçıvanlar mən tanıram, Naxçıvanların 90% mən başıma oynaşıb. Naxçıvanlar sizi yaxşı bilirəm. Deməli, əziz Naxçıvanlar, sizin həqiqətən də özüm elə deyirəm. Xətərinizi çox istəyirəm, bilirəm ki, baxın, Naxçıvan olmayan bu videoya baxan namizədlərini diqqətinizə çatdırmaq istəyirəm ki, mənim öz tələbələrimin əksəriyyəti 90%-80% Naxçıvanlılar təşkil edir. Bunun bir növ səbəbi, onlar artıq mənə orada böyük bir maraq göstərdilər və dövlət qulluğu sahəsində mənə bu qədər etibar etdiklərinə görə hər birinə dərin minnətdarlığımı bildirirəm. Lakin bəzi Naxçıvanlılar var ki, onlar hələ də məni aladırlar, onlar hələ də mənə deyirlər ki, mən qonaqlar belə elə hələ ki, ardı gəlib eləmir. Nəsə, bu da öz yerində istəyirəm ki, dünya görüşündən sizə suallarınızı təqdim eləyəm. Dünya görüşü. Dünya görüşünə yoldaşlar, tez-tez sualları təqdim edirəm. Vaxtımız çox uzun uzanmasını istəmirəm. Bilin ki, bu suallara baxın, cavab verin. 30 dənə qalan suallar təqdim etdim. İndi görək, dünya görüşünə yadımda qalanlarını sizə təqdim edirəm. Gəlin başlayaq. Hər müsahibədə sual verilir. COP29-dan danış. Dayandırın danışı görünə bilirsiniz. İkinci, danış. 2024-cü il nə ilədir? Üçüncü,
2017-ci ilin nə ilidir? 2017-ci ilə bax, özüm demək istəmirəm hələ ki. Nə ilidir və səbəbi? Və səbəbi. Və səbəbi. 4-cü. Azərbaycan Respublikasının ən sonuncu milli qəhrəmanları. Milli qəhrəmanları. Bax, bir nəfər gəldi ha, onu yazın çıxarın. O milli qəhrəman son bir milli qəhrəman əlavə olundu. Natiq Qasımov, onu deməyin, ona görə bu sual verib sizə. O, bax, diqqətli olun. 5-ci sual. Sual verdi. Qadın milli qəhrəmanlar. Qadın milli qəhrəmanlar. Elə milli qəhrəmanlar aşağı ki, belə bir sual vermişdi. Yəni 11 gün, 10 gün bundan qabaq ki, ilk milli qəhrəman. İlk milli qəhrəman kimdir? Bax, görürsünüz, artıq burada 3 dənə bilmədisi öyrənəcəksiniz. Bax, milli qəhrəman kimdir? Bunu baxın. 7-ci sual. Sual verdi nədir? Deməli, Azərbaycan Xalq Cümhuriyyəti dövründə neçə hökumət kabineti formalaşıb? 8-ci sual. Azərbaycan Xalq Cümhuriyyəti dövründə ərazimiz. 9-cu sual. Demək, biz ekologiyada, yoxsa yox, İlim və Təhsil Naziri müsahibəsində belə sual verildi. Sual verildi ki, deməli, İlim və Təhsil Naziri 1918-ci il, belə deyək, fikrimizi ümumiləşdirsək, 1918-ci ildə İlim və Təhsil Naziri kimi. Baxın, əziz yoldaşlar, əgər sizinlə müraciət etdiyiniz qurumun keçmişdəki naziri kim olubsa, bunu bilmək istəyirsinizsə, mənim ümumiyyətlə, bax, bu dünya görüş kitabım var, 40 səhifəli dünya görüş kitabım var, qızıldan qiymətlidir. Qəbul olan bütün namizədlərim o dünya görüş kitabına görə qəbul olublar. Bilirsiniz niyə? Çünki hər biri ayrı, məsələn, bax, dünya görüş kitabını siz nə görmüsünüz? 700 səhifə, 300 səhifə, 400 səhifədə, 20 səhifə Azərbaycan Xalq Cümhuriyyəti, 40 səhifə 1-ci Qarabağ, 20 səhifə 2-ci Qarabağ. Elə yoxdur. Məndə bax, bir səhifə Azərbaycan Xalq Cümhuriyyəti deyir. Məndə bir səhifə 1-ci Qarabağdır. Çünki bilirəm ki, Azərbaycan Xalq Cümhuriyyəti sual versə, bax, bir səhifədən sual verəcək. 1-ci Qarabağdan sual versə, bax, buradan sual verəcək. 2-ci Qarabağdan sual versə, o bir səhifəyə gedən sual verəcək. Mən bunu bilirəm, özüm inanıram, ona görə tərtib etmişəm. Başa düşürsünüz. Və o dünya görüşü kitabını əldə etmək istəyirsinizsə, mənə WhatsApp nömrəmə yaza bilərsiniz. Dünya görüşü kitabını əldə edin ki, dünya görüşünə verilən 10 dənə sualın 8 dənəsinə, 7 dənəsinə cavab verə bilərsiniz, əziz yoldaşlar. Nəysə. Bax, bu sözü ona gətirdim ki, müraciət etdiyiniz qurumun keçmişdəki naziri kim olub, ona yaxşı-yaxşı fikir verin. Sonrakı sual, 10-cu sual. Bir sual verildi ki, deməli, Qarakənd faciəsi. Qarakənd faciəsindən danış. 11-ci sual. Bunu qələm yazmır ki, belə. Yalnız alıb qələmə yığmışam, bax, çox görsənsin. Heç biri deyil. İşə yaramır. Aha, biz də qırmızı qələmə yazalım. Sonra sual verildi. 2-ci Qarabağ müharibəsinin başlamasının səbəbi, belə bir sual verildi. Ardıcı da belə bir sual verildi ki, yoldaşlar, 2-ci Qarabağ müharibəsində, 2-ci Qarabağ müharibəsində, belə deyil, prezident Milli Məclisdən niyə razılıq almadı? Niyə? Razılıq alma. Bax, bu sualın cavabını şərh hissəsində qeyd edən namizədə o dünya görüş kitabı hədiyyədir. İlk qeyd edən şəxsə. 2-ci Qarabağ müharibəsində prezident Milli Məclisdən niyə razılıq almadı? Bilirsiniz ki, prezidentin səlahiyyətlərinin 109-cu maddənin 32 dənə səlahiyyəti qeyd olunub və deyir ki, prezident müharibə elan edərkən və ya sülh bağlayarkən Milli Məclisdən razılıq almalıdır. Bir daha təkrar edirəm. Prezident müharibə elan edərkən və ya sülh bağlayarkən Milli Məclisdən razılıq almalıdır. Bəs yaxşı. Bu 2-ci Qarabağ müharibəsi zamanı prezident niyə Milli Məclisdən razılıq almadı? Şərh hissəsinə qeyd edin. Görürsünüz, bax, indi bu videonun sayəsində görürsünüz nə qədər şey öyrənirsiniz. Ona görə mən deyirəm ki, kanala abunə olun ki, bu tipli minlərlə videolar var. Öz yoldaşlarınıza, müsahibə hazırlaşan namizədlərə hamısına göndərin ki, məlumatlar olsun ki, bax, bu tipli suallar verirlər. 13-cü sual. 13-cü sualdan belə danışa bilərik ki, deməli, nə verildi? Cədmət xanım, hə, bayrağın müəllifi. Bayrağın, bu tez verilir, ona görə əvvəlki videonun bunu deyirəm. Bayrağın müəllifi. 14. Gerbin müəllifi. 14. 15-ci sual. Deməli, sual verir nədən? 1-ci Qarabağ müharibəsində BMT hansı qətnamə qəbul edib? Hansı qətnamələr qəbul edib? Cavab verə bilirsinizmi dayandırıb? Sonra 16. Burada yer yoxdur, gəlin buradan yazacaq indi. Deməli, 16-cı sual. Hansı ölkələrin prezidentləri yoxdur? Hansı ölkələrin prezidentləri yoxdur hal-hazırda? Hal-hazırda hansı ölkənin prezidentləri yoxdur? Ya helikopter qəzası nəticəsində həlak olub, ya nə bilim, seçkilə keçirilmə belə ki, amma əsas ümumi bir sualdır. Hansı ölkənin prezidentləri yoxdur? 17-ci sual.
Neçə materik var? Neçə materik var? Bu yaxınlara sual verildi, səhv etməmişsə, hansısa bir məhkəmədə idi bizim qəbullarımızın birində. Sual verildi ki, dünyada neçə materik var? 18-ci sual belədir. Azərbaycanda yaşı 100-dən çox olan neçə ağac var? Ağac var. 100, ya 100 dedi, ya 1000 dedi, səhv etməmişsə. Çox kimi ki, 1000 olar, 100 olmaz. Deməli, 100 yox, 1000 idi. Azərbaycanda yaşı 1000-dən çox olan neçə ağac var? Bax, bu statistikada 19, ekologiya verilmişdi. 19-cu sual. Deməli, Türkiyə Cumhuriyyətinin ərazisi. 19-cu sual, Türkiyə Cumhuriyyətinin ərazisi. 20-ci, ən sonuncu seçki harada keçirilib? Harada keçirilib? Yəni, söhbət ən son seçki harada keçirilib? O deməkdir ki, Azərbaycanda ən son seçki nə keçirilib? Prezident mi, milli məhz deputatlarıma, bəli üzvlərimi? Bax, sual bundan verildi. Əziz yoldaşlar, bax, mən sizə təqdim elədim. Artıq 26 dəqiqədir biz buradayıq və son məsələ məsələni diqqət çatdırmaq istəyirəm. Qanundan mən sizə 30 sual təqdim etdim. 30 sual qanun, 30 sual qanun və 20 sualda dünya görüşü. 20 sualda dünya görüşü təqdim etdim. Bu, əgər qanundan 30 sualın 27-sindən cavab vermişdirsə, 20 dünya görüşündən siz 17-sindən cavab vermişdirsə, sizdə vəziyyət yaxşıdır və minimum müsahibədə 16.5 bal alacaqsınız. Bu, yoxlanmış bir nəticədir. 30 qanundan 27-sindən cavab verirsə, 20 dünya görüşündən 17-sindən cavab verirsə, minimum 16.5 balınız vardır sizin. Yox, əgər bunu aşağı cavab vermişdirsə, yəni bəzi vəziyyət pisdir və öz üzərinizdə işləmək lazımdır. Bax belə, əgər siz də müsahibədə mənim namizədlərim kimi uğurlu olmaq istəyirsinizsə, dərslərə nəzər yox, praktiki cəhətdən öyrənmək istəyirsinizsə, əziz Naxçıvanlılar, Azərbaycan regionlarında yaşayan hər bir şəxs, bu videoya baxan bütün namizədlər və bu işi bir dəfə həll etmək istəyirsinizsə, müraciət edin, sizin işinizi həll edək. Və bu videoda deyirik kimi sualları da tapın, şərh hissəsində qeyd edin, nə suallarınız varsa mənə şərh hissəsində qeyd edin. Sağ olun, salamat qalın, növbəti videolarda görüşəndik.